10. sınıf dersliğinden sayfa 199'dan mesele nömrə 21'i həll edəcək. Verilib ki, su çarxlarından suyun hərəkət enerjisini faydalı enerjiyə çevirmək üçün istifadə edilir. Çarxın balansını yoxlamaq üçün üzərinə mismar çalındı və fırladıldı. Mismar hərəkətin başlanğıcında ən hündür nöqtədə olmaqla su səthindən 3,5 metr məsafədə çarxın hərəkəti ilə 12 metr saniyə sonra ən aşağı nöqtədə su səthindən 0,5 metr aşağıda olur. A bəndi. Mismarın su səthindən H hündürlüyünün zamandan asılılığını göstərən funksiyanın düsturunu yazın. Birinci A bəndindən başlayaq. Deməli, şəklə, məsələ uyğun tutaq ki, bir qırmızı xətt çarxdır, fırlanır bu sağ tərəf istiqamətində. Şəkildə də görsədik ki, sağ tərəf istiqamətində fırladılır. Və mismar da deyək ki, A nöqtəsində vurulub. Bu A nöqtəsindən başlayaraq 12 saniyədən sonra gəlib çatır C nöqtəsinə. İndi deməli bu A nöqtəsinin zamandan asılı olaraq suyun səthindən olan məsafəsini tapmaq üçün hal-hazırda birinci başlanğıcda olan məsafəsini tapaq. Birinci ondan başlayaq ki, bu çevrənin radiusunu tapa bilərik. O A bərabər olar. Əgər deməli verilənlərə görə su səthindən bu da hal-hazırda A nöqtəsinə qədər olan məsafə, yəni A, B bərabərdir 3,5-ə. Su səthindən aşağı olan hissə isə, B, C isə 0,5-ə bərabərdir. B, C 0,5-ə bərabərdir. Onda A, C bərabər olar 4-ə. 4-ə bərabər olar. Və O, A, yəni çevrənin radiusu bərabər olar 2-yə. Bu məsafəni də, O, B-ni də tapa bilərik. O, B də bərabər olar. Onda çevrənin radiusundan B-sini çıxarıq. R çıxılsın B, C bərabər olar 1,5-ə. İndi tutaq ki, bu mismar, deməli, çarx fırlanmağa başladı və müəyyən bir vaxtdan sonra gəlib düşdü bu nöqtə, A nöqtəsi deyik bura. Bu zaman A, bu nöqtənin, deyik, bunun işarəliyi bir A ştrixlə işarəliyi. A ştrix nöqtəsinin su səthindən olan məsafəsini tapmaq üçün A ştrix nöqtəsindən bir perpendikular endirərik bu vertikal olan xəttdə. Bunu da bir işarəlik, bir deyik, K hərfini işarəlik. Bu olar 90 dərəcə. Onda deməli A ştrixdən su səthinə qədər olan məsafə bərabər olar K ştrix O ilə O B-nin cəmi. Yəni yazmaq olar K B bərabərdir K O üstə gəl O B. O, B-ni tapdıq ki, 1,5-ə bərabərdir. Onu da yazmaq olar 1,5 üstə gəl K, O. Bəs K, O-nu necə tapaq? K, O-nu tapmaq üçün bu düz bucaqdır. A ştirik nöqtəsini birləşdirək O nöqtəsi ilə, çevrənin mərkəzi ilə. Belə bir üst bucaq alındı. Düz bucaqlı üst bucaq olur. Bu düz bucağı üst bizə baxsaq, tutaq ki, bu bucağı işarə eləyik bir qamma bucağını işarə eləyik. Bu qamma bucağı düz bucağı üst bucaqda bitişik katetin hipotenuz olan nisbəti kosinus qammaya bərabər olar. Kosinus qamma bərabər olar K onu O A ştrixi olan nisbətinə. Və yaxud da elə birbaşa R-ə olan nisbətinə. O, A ştrix çevrənin radiusudur. Buradan K, O bərabər olar K, O bərabərdir. R vurulsun kosinus alfa, kosinus qamma. R bir tapmışıq 2-dir. Bəs Q
qammanı necə tapa bilərik? Qammanı tapmaq üçün bu çarxın fırlanmağından istifadə edirik. Verilib ki, A nöqtəsi C nöqtəsindən gəlib çatanacaq 12 saniyə gəlib çatır. Onda bu çarxın bucaq sürətini tapa bilərik. Bucaq sürətini bir omeqanı işarə edirsək, omega bərabərdir. Alfa bölünsün T üslubu ilə tapılır. Alfa burada bu açıq bucaqdır, 180 dərəcədir və yaxud da pi-dir. Pi bölünsün, zaman da 12 saniyədirsə, pi bölünsün 12. Onda qamma bucağı, yəni bu fırlandıqca, istənilən hər dəfə fırlandıqca uyğun olaraq qamma bucağı bərabər olacaq. Omega vurulsun T. Omega oldu. Deməli, omega vurulsun T üsulunu tapacaq. Omega pi böl 12-dir. Pi böl 12 vurulsun T. İndi bu tapdıqlarımızı burada yerinə qoysaq, yəni K onun yerinə R cosinus gamma-nı yazsaq, deməli K, B bərabər olar. K, B bərabərdir. 1,5 üstə gəl. K o da oldu R. R deməli yazaq R cosinus gamma. Cosinus gamma da bərabərdir 1,5 üstə gəl R 2-yə bərabərdir. Cosinus gamma da oldu cosinus gammanın yerinə yazırıq pi böl 12 vurulsun T. Deməli, ixtiyarı istənilən zaman vaxtında, anında biz həmin nöqtənin su səthində olan səviyyəsini bu düsturu ilə tapa bilərik. Bu oldu A bəndi. İndi B bəndinə baxaq. B bəndində soruşur ki, hərəkətə başladıqdan 15 saniyə sonra mismar hansı hündürlüyü olacaq? Deməli, bunun üçün bu olsun A bəndi. B bəndini tapaq. T bərabərdir 15 olarsa KB yəni su səthində olan məsafə KB bərabərdir su alışarısı. KB-ni burada düsturda tapmaq üçün T-nin yerinə 15 qoyarıq. KB bərabər olar 1,5 üstə gəl 2 vurulsun cosinus pi böl 12 vurulsun 15 buradan bərabərdir 1,5 1,5 üstə gəl 2 vurulsun 15 ilə 12 ixtisar gedir burada qalır 4-də 3-ə ixtisar gedir qalır 4-də 5 cosinus 4-də 5 pi 5 pi 4'te 5 pi'ni de yazaq pi üstüne gel pi bölünsün 4 kimi yazaq pi böl 4 kimi yazsaq bərabərdir 1,5 üstüne gel 2 vurulsun cosinus pi böl üstüne gel pi böl 4'te adını değişmir işarəsini değişir onlar burada çıxılsın burada çıxılsın onlar bunu üstə gəlirik çıxma çıxılsın 2 cosinus pi böl 4-də isə kök altında 2 böl 2-dir kök altında 2 böl 2 2-lər ixtisar gedər qalar 1,5 çıxılsın kök altında 2-də 1,4-də təqribən bərabərdir onda cavab olar 0,1 burada yazar təqribən. Deməli 15 saniyədən sonra yer su səthindən olan məsafə olacaq 0,1 metr. Və nəhayət C bəndinə baxaq. Çarx hərəkətə başladıqdan neçə saniyə sonra mismar su səthindən 1,5 metr hündürlükdə olacaq. Bu dəfə bu olsun C bəndi. Bu dəfə məsafə verib 1,5, yəni KO, daha KB. KB verilib ki, 1,5-ə bərabərdirsə,
zamanı tapmaq ki, hansı zamandan sonra bu hündürlükdə olacaq. Bu düsturda KB-nin yerinə 1,5 yazarıq. Onda alınar 1,5 bərabərdir. 1,5 üstə gəl 2 kosinus pi böl 12 t. Buradan 1,5-lər gedir. Qalır 2 kosinus pi böl t bərabərdir. Pi t böl 12 bərabərdir 0-a. Yəni kosinus pi t bölünsün 12 bərabərdir 0. Bu tənlikdən də pi t bölünsün 12 bərabərdir pi böl 2-yə. Buradan da pi-lər ixtisar gedir. 12-lər də 12-dən 2 ixtisar gedir. T bərabərdir 6-ya. Deməli cavab 6 saniyə. 6 saniyə sonra çarx su səthindən hündürlüyü olacaq 1,5 metre.